Salam, hər vaxtınız xeyir olsun. Bəli, dəyərli dostlar, bugün mən sizlərə sizin suallarınız əsasında mənə gələn yoğun suallara odaqlanaraq cavab verəcəm. Bugün cinsiyyəti öncədən bilmək bəllidirmi? Yəni, uşağın qız olacağı və oğlan olması üçün nə etmək lazımdır? Bu mövzu üzərində ətraflı danışacağım. Qeyd edirəm ki, hər gün ən az iki xəstə bununla əlaqədar mənə müraciət edir. Cinsiyyəti öncədən bilmək olarmı? Ümumiyyətcə, hal-hazırda Azərbaycanda çox istifadə olunur Çin təqvimi, Rus təqvimi, yəni bunlara görə ananın və atanın doğum tarixlərinə görə hesablamaq. Bunlar ümumiyyətcə, heç bir elmi izahatı olmayan, tamamilə yanlış məfhumlardır. Digər bir mövzu, bu ümumiyyətcə, Amerikan bir alimin ileri atdığı bəzi hipotezlərə görə ileri sürdür. Yəni, Amerikan bir alim bu bəzi araşdırmalar etmişdir. Onun araşdırmalarına görə spermatozoidlər, yəni qız cinsiyyət xromosomları, xromosomlarıyla oğlan cinsiyyət xromosomu dəyişən spermatozoidlərin fərqli olduqlarını və onların davamlılığının da fərqli olduğunu aşkarlamışdır və buna görə də bəzi hipotezlər irəli sürmüşdür. İlk öncə qız necə oluşur, oğlan necə oluşur onu izah edəcəm. Ümumiyyətcə, daha öncə də mən videolarımda anlatmışdım mayalama necə baş verir. Yəni, vajinaya boşan spermatozoidlər uşaqlıqdan borulara qədər hərəkət edir və o boruda sağlam yumurta bir yumurta hücrəsi ilə birləşirlər və təbii ki, spermatozoidlərin sayı çox olur. Yaxlaşıq 150 milyon, 300 milyon qədər spermatozoid boşalır, amma sadəcə olaraq onun bir dənəsi yumurta hücrəni mayalayır. Və təbii ki, bu mayalayan spermatozoidin yəni X xromosomu, Y xromosomu daşılığı çox önəmlidir. Və ümumiyyətcə, yumurta hücrələr sadəcə olaraq qadınlarda olan yumurta hücrəsi sadəcə X xromosom daşıyır. Və əlbəttə ki, cinsiyyət yəni kişidən gələn spermatozoidə bağlıdır. Yəni qadında zaten sadəcə X xromosom olur. Amma kişidən gələn spermatozoidlər isə ya Y ya X daşıyır. Və Shields belə bir hipotez irəli sürmüşdü ki, qeyd elədim, Y daşıyanla X daşıyan spermatozoidlər tamamilə fərqlidirlər və onun hipotezinə görə ümumiyyətcə Y daşıyan spermatozoidlər daha az davamlı olduğu üçün və daha tez məhv olduğu üçün ümumiyyətcə əgər oğlan uşağı istəyirsə ailə, onlar cinsəl birlikdəliyi yumurtlama dönəmində və ya yumurtlama dönəmindən 2 gün öncə və ya 2 gün sonra eləməlidirlər. Yəni, bu dönəmə qədər ilişki olmamalıdır. Digər bir hipotez onlar ilə sürdürlər ki, spermatozoid asidik ortama, yəni Y daşıyan spermatozoidlər asidik ortama daha erkən məhv olurlar. Və ümumiyyətcə, biz bilirik ki, vajinanın mühiti asidikdir, yəni turş ortamdır. Və bunu əngəlləmək üçün bəzən o, belə bir hipotez irəli sürdü ki, o vajinal mühiti alkalik, yəni qələbi mühitə çevirsin və bunu necə edirdilər? Yəni, vaginanı bikarbonatla yuyurdular, yəni qələbi mühit oluştursun deyə. Digər bir hipotez pozisyon hipotezidir. Yəni, kişinin arxada durduğu pozisyonda oğlan uşağı olma ehtimalının daha yüksək olduğunu göstərir. Nədən belə? Bu zaman spermatozoidlərin uşaqlıq boyundan uşaqlığa getmə hızının daha sürətli olduğunu düşünərkən söylənmişdir. Bir digər hipotezdə əgər ki, qız olması istənilirsə, bu zaman cinsəl birliktəlik daha çox aybaşıdan ovulyasiya 3 gün, yəni biz düşündüyümüz ovulyasiya müddətinə 3 gün, gələn 3 günə qədər olan müddətdə olmalıdır. Yəni bir öncəki videomda mən ovulyasiya nə zaman olur, biz ovulyasiya necə bilərik onu anlatmışam. Bir öncəki videomu izləyərək də bunu özünüz ovulyasiya zamanınıza aid edə bilərsiniz və o ümumiyyətcə aybaşı zamanından ovulyasiyaya 3 günə qalmışa qədər cinsəl birliktəlik olduqda qız uşağı olma ehtimalı yüksək olur və eyni zamanda belə bir hipotez irəli sürülürdü ki, vajinal mühit nə qədər asidik ortam olarsa, yəni bunu da əldə eləmək üçün bəziləri sirkə turşusu ilə, bəziləri limonla vajinaya yıxayırdılar və pozisyon normal düz pozisyonda olarsa qız olma ehtimalı daha çox yüksək olur və təbii ki, bunlar hamısı ümumiyyətcə bir alimin ürəyi sürdüyü versiyalar idi və ümumiyyətcə 2021-ci ildə tamamilə bunlar elmi şəkildə aşkarlamaya getdi. Bir çox çalışmalar irəli sürüldü və bu araşdırmalara görə Y və ya X daşıyan spermatozoidin heç bir şəkildə bir-birindən fərqlənmədiyi, yəni bu bildiklərin tamamilə yanlış olduğu kanıtlandı və hansı ki alim, Amerikan alimi söyləmişdi ki, əgər bunlar uyğunlanarsa doğru şəkildə 75% qız olma ehtimalı, 80% oğlan olma ehtimalı var. Təəssüflər olsun ki, 2021-ci ildə çalışmalar bunun tamamilə yanlış olduğunu dedi. Biz, yəni elm gəlişdikcə təbii ki, jinekoloji aslında çox gəlişdi və tək bir, yəni elmə əsasən dayanan tək bir metod var. Bu nədir? Yəni suyunu mayalama, yəni ekstrakarpal mayalama uygulandığı zaman, yəni
dışarıda spermle yumurta hücre mayalaması olduğu zaman biz preimplantasyon döneminde genetik inceleme dediğimiz bir tehnika var ve biz sadece bu yöntemle uşağın cinsiyetini belirleyebiliriz. Kız mı, oğlan mı? Ve bu %100'lük metoddur. Ancak tabii ki bu çok maliyetli bir üsul olduğuna göre ve cinsiyet ayrımı yapılması etik olmadığı için bu metodu biz sadece Y ve X kromosomuyla hastalıkları, geçici hastalıklar olan insanlarda bunu uyguluyoruz. Ve dediğim ki, yani sadece cinsiyetini net belirleme metodu PG dediğimiz testtir.